Sabahınız xeyir olsun əziz tamaşaçılar. Biz efir başlayandan studiyamızda bir qonağın olacağı barədə anonsları tez-tez sizə təqdim elədik. Dünya şöhrətli alim, Yaponiyada yaşayan, yaradan və texnologiya sayəsində bir çox ilklərə imza atan, hətta istifadə edib məhz onun yaradıcısının azərbaycanlı olduğunu bilmədən belə məlumatsız olmaq məncə o qədər də yaxşı bir haldır. Ona görə də siz onu tanımalısınız. Biz onu bugün sizə təqdim edəcəyik. Dünya şöhrətli alim Xəlil Kələntər bizlə bərabər. Xəlil müəllim, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Biz proqram başlayandan bəri sizi anons edirik, sizin haqda danışırıq tamaşaçılara. Çünki hər kəs tanımalıdır, hər kəs bilməlidir. Təbii ki, bütün dünya xəbərdardır. Amma yetişən gənc nəsil var ki, onlar bizim belə böyük alimlərimizlə tanış olmalıdır. Biz ayrıca təşəkkür edirik ki, vaxt ayırdınız. Hətta Xəlil müəllim bu axşam artıq Yaponiyaya geri dönəcək, uçacaq. Bu vaxt kəsində bizim verilişə də zaman tapdığınız üçün minnətdarıq. Necəsiz, əhvalınız necədir? Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Təşəkkür. Yaxşı. Əslində, biz sizin işlərdən danışanda, təbii ki, bu işlərin həm də sizə olan hörmətimiz, sizə olan tərifimizdir, amma bir tərəfdən də etiraf eləyək də, hansı bir ölkədə olanda biz fəxrlə deyirik ki, baxın, dünyada bu kəşfləri Azərbaycanda edir. Siz bizim alimimizi tanıyırsınız, yoxsa yox, belə sualları onlara rahatlıqla müvalıya bilirik, məhz sizin kimi şəxslərin sayəsində. Bugün də sizin işlərdən danışacaq, amma birinci sizin təqdimatınızı da biz tamaşaçılara çatdıraq, tamaşaçılar bilsinlər ki, sizin hazırda nə qədər böyük işləriniz var. Əziz dostlar, qeyd edək ki, Xəlil Kələntər Azərbaycan-Yaponiya Dostluq Mərkəzinin sədridir. Dünya Azərbaycanlılarının Əlaqələndirmə Şurasının üzvüdür. Amerika Birləşmiş Ştatlarının nüfuzlu SİD cəmiyyətinin fəxri üzvüdür. Yaponiyanın Beynəlxalq Optik Həllər Şirkətinin baş tədqiqatçısıdır. Elektronika mühəndisi, fizika elmləri doktoru, LCD monitorun əsas yaradıcılarından dəyərli professorumuzdur, alimimizdir. Bir daha bir xatırlatma olsun sizin Xəlil müəllim. Artıq neçə ildir ki, siz Yaponiyadasınız? Biz ondan başlayaq ki, Yaponiyadakı fəaliyyətiniz və gördüyünüz işlərin miqyası o qədər çoxdur ki, biz başlanğıc nöqtəsini tapmaq bizim üçün o qədər də asan deyil. Yaponiyada artıq neçə ildir yaşayırsınız, fəaliyyət göstərirsiniz? Birinci ondan başlayaq. Yaponiyada 44 ildir oradayam. 44 il. Üniversitede bitirəndən sonra işə başlandı. Sonra işlə də çox... Optikstir, bu cür. Optikstir yəni deyəni ki, bilməm, kameralar ki, burada hamısı ışıqla işləyirdi. Bu cür işlərlə işlədi. Sonra çox şeylərdə elə bir-bir düzəltdim. Hər bir teknoloji qoydum qabaqlarına. Yəni, demişdilər, mən də elədim. Sonra oldu 10 il, 15 il. Bu cür laser printer ki, vardı. O cür şeylər ya barcode iskanları vardı. Siz gedib dükanda bir şey alırsınız. Onların hamısı o şeylər, ya fabrikanın içində factory automation deyirlər. Yəni ki, maşınlar gedir, öz başına gedir, gəlir. Bu cür şeylərin sensörləridir. Bu cür şeylər düzəldib indiyə ki, gəlmişəm. Sonra bir 15 ildə ekranların üstündə işləmişəm. LCD monitorların yaradıcılarından birisiniz. Bizim bugünkü gündə istifadə etdiyimiz LCD monitorların deməli yaradıcısı, istəyirik ki, onu sizin nitqinizdən eşidək, məhz sizsiz. Mən onun dalındakı ekran özü deyəndə çox şeylər onun içində vardır. Hərə bir şey düzəldir. Çox istəsin. Amma onun dalındakı o ışıq ki, siz əlinizə alırsınız, ona baxırsınız, o ışıq mən düzəltmişəm. Dünyada bunu siz eləmişsiniz? O teknoloji, köhnə bir teknoloji var idi. Ola hamısı attım, getdi. Bir ildə, bir 8 ayda o işi mən görə bildim. Mənə özür istəyəm, bir sənə maraqlıdır. Onda bugün bizim istifadə etdiyimiz, Xəlil müəllim, bütün o LCD ekranların, o işıq məsələsi, işıq mövzusunun yaradıcısı sizsiniz. Yəni, bütün şirkətlər ondan istifadə edir. Bəli, mənim. Xəlməm, əslində bunu dilə demək, ifadə eləmək çox rahatdır da. Onun arxasında nə boyda zəhmət, əziyyət, sizin illəriniz dayanır. Sizin bir müsahibənizdə mən dinləmişdim ki, deyirsiniz ki, mənim içimdə bir motivasiya var. Mənim özümdə bir motivasiya var. Və motivasiya indi elə bir məqamdır ki, hamı istəyir, təlimlərə gedir ki, o motivasiyanı hardansa əldə eləsin. Onun üçün nə lazımdır insanda ki, öz içində olsun o motivasiya? Bir dənə, bilməm, yaxşı, siz bilirsiniz, bir dənə atın qabağına bir dənə kökü tutursan, at ona görə istəyir ağzını ata, elə qatır ki, onu ağzı ata, amma qabağında qoyubsan ki, yetişə bilmir də, elə qatır. Tatmaq istəyir, bəli. Bütün dünyada çoxu şirkətlərdə bir dənə kökü qoyurlar xalqın qabağına ki, adam qaçsın. Amma mən özüm özümə qoymuşam.
Ne güzel ifade elədiniz. Yəni ki, adam biri gəlib mənə deməyəcək, sən belə elə elə gir. Mən özüm öz işimi tapıram, maylistan deyərlər. Maylistan yəni ki, hər maildə bir dənə daş var. Romaların zamanında şəhərlə şəhərin arasında daş varmış. Ona gedib yetişib, ondan sonra gedib o birisi neydi. Yəni bu məqsədə yetişəndən sonra gedirsən o bir məqsədə. Bunlar mənim qabağımdadır, özüm qoymuşum. Bəs bu çətin deyil, nəyə görə soruşuram? Hər gün bir yeni texnologiya çıxır. Biz onu istifadə etməyimiz belə bizə çətin gəlir. Öyrəşə bilmirik, adaptasiya ola bilmirik. Amma siz yəni tez-tez dəyişən bu texnologiya aləmində bu qədər yeniliklərə imza atırsınız, elmi kəşfləriniz var, elmi işləriniz var. Bu işlərə adaptasiya olmaq sizin üçün nə dərəcədə çətin və ya asandır? Texnologiya Azərbaycan gərək, bilməm, prezidenti o cür də demişdi də. Siz gərək çoxu texnolojidən danışasınız. Baxışlayıcə, yəni bütün Azərbaycan gərək texnolojidən danışa. Ki, uşaqlar həvəslənə onun içində. Texnoloji təzə şey çıxanda onu gətiririz, burada açırız. Deyiriz, bu belədir, elədir. Onlar da başa düşsünlər, həvəslənsinlər. Deyirik. Texnoloji çox olsun. Bəli. Yəni, hamı rezonans deyərlər buna da. Rezonans olsa, onun içindən bir şey çıxacaq. Amma rezonans olmasa, dəmping olacaq. Yəni, hamı əşağıya inəcək. Bu rezonansı Azərbaycanda sizin əlləri üzrə, sizin televiziya üzrə, ya ayrı yerlərə, Azərbaycan TV-də, bilmirəm, ATV-də, hamı gərək bu işlə başlayın. Yəni, texnolojiyə bax, istiqamətində gedək. Gələcəyimiz bunun üstündədir. Düzdür. Xəyir müəllim uşaqlardır, uşaqlardan başladı. Sizin də uşaqlığınız fərqli keçib, çünki uşaqlıqda fərqli uşaq olmuşsunuz. Müsahibələrdə yenə də izləmişdim sizi ki, deyirsiniz ki, hər şeyinə maraqlanırdım, nəyisə düzəltməyə çalışırdım. Əslində, uşaqlıq illərindən başlayır da hər şey. Adamın gərə fikri azad olar ki, bir işi görə. Mən düzün də deyim, elə də dərs oxumamışam. Özüm də oxuduğumda elə bir şey deyir, amma adam gərə rahat olar ki, birdən götürürsən, bununla fəsələ oynayasan. Oynamaq adama zat verir, qalır beynində. Yəni, istədiyim qabağımdadır. Bəyək də o samovarı düzəldən sənətçimiz dedi, qoy qabağı, onunla danış. O mənim sözümdür. O, qoyursan qabağa, o dal qabağına baxsan, altına baxsan, yuxarısına, bunda nə var, mən bunu nə eləyim, nə təhrib bunu çöndərim ki, xalq bəyənsin. Bunun bir dənə, fərzən, nədə tutduğu bir yer var, iki dənə, üç dənə qoy cinə, bunun altına da bir qoy, üstünə də qoy. Elə bununla oturub tanışsın, o deyəcək sənə, bunu elə, onu elə. Siz vurguladınız ki, Azərbaycanda texnologiya maraq yüksəkdir. Təbii ki, bununla bağlı böyük layihələr gerçəkləşir ölkəmizdə. Gənclər də maraq göstərirlər. Bir çox layihələrə qoşulurlar, yəni işlər var. Amma maraqlısı odur ki, bu istiqamətdə düzgün addımlamaq üçün, demirəm sizi qədər də kəşflər etməyə nail ola bilərlər, bəlkə də olacaqlar, bəlkə də ondan da artıq nə edəcəklər. Amma bunun üçün nə etsinlər? Hansı çatışmazlığı görürsünüz və ya hansı çatışmazlıq daha yaxşı irəliyə getmək üçün insana mani ola bilər, fikirləşirsiniz? Hər iş bir dənədir. Yəni, bir dənəni işi görən də bir dənə fərzən qoyunu qazsın. Qoyunu 1 metr qazsın, oradan bir şey çıxmayacaqdır. 10 metr qazsın da çıxmayacaq. 100 metr qazandan sonra görəcəm, onun içində bir dənə fərzən sümük çıxdı. Bu tür olacaq. O sümük də bir min illər oradaymış. Bizim işimiz bu türdür. Yəni, üzdə bir şey yoxdur. Oturub deyəcəm, mən düğün tapdım, o tür bir şey yoxdur. Bir dənə fərzən, bağışlayıb deyincə, 100 dənə patent, 100-dən çox mən patent yazmışam. Niyə bu yazmışam? Bu işi görmüşəm, işin içinə girmişəm. Onlarla o şeylə götürüb, danışmışam, o sənətçimiz dediyi kimi. Bunları gözünün qabağına qoyasan, bir onun yanına baxasan, bir yanına baxasan, görsən, bir şey vardır ki, bütün dünyada yoxdur. Yəni, baxsan, onun yanına patentlərə baxsan, görsən, biri yazmıyor. Yaxsa, onu mən yazım. Onun içində məqalə də çıxır, patent də olur, kitab da olur, hər şey də olur. Xəyir müəllim, bütün bu işlərlə, kəşflərlə yanaşı Yaponiyada həm də diaspora fəaliyyətiniz var. Bilirik ki, Azərbaycan-Yaponiya dostluq mərkəzinə də rəhbərlik edirsiniz. Bu iki ölkə arasında elmi bağları möhkəmləndirmək üçün hansı işlər görülür, bu təcrübə mübadiləsi üçün hansı işlər görülməlidir bu barədə zəhmət olmasa? Bizim diasporamız indi neçə illərdir, 20 ildir, 25 ildir düzəlinibdir, eləyirlər. Amma mən gedəndən, oraya gedəndən sonra diaspora kimi işləmişəm, özüm. Kitabları açıb, Azərbaycanın xəritələri, tarixləri, orada şəkillərini çəkib, slayd eləmişəm. O zaman da kompüter zadı özürüyüq. Slaydları aparıb oyunla mən danışırdım, yəni Azərbaycanın haqqında. Biri də yalan deyəndə mən deyirdim ki, siz bir yalan deyirsiniz, belədir.
düzün deyirdim. İndi də onu elə davam edəcəm. İndi diasporamız var, diaspora ilə də işləyirəm. Sevindirici bir haldır ki, yəni Azərbaycanla bağlı həqiqətləri dünya ictimaiyyətinə çatdırırsınız. Azərbaycanda hər hansı bir işi görməyi planlaşdırırsınızmı? Var mı qarşıda? 3 həftədir gəlmişəm Naxçıvanda, yəni Naxçıvanda tələbələrlə danışdım, müəllimlərlə danışdım. Onlara laboratuvar deyirlər, laboratuvar qoyacaq, əsasnamə yazdıq, sonra cihazların adlarını yazdıq, qoyduq qabaqlarına. Sonra bir-iki dənə professor vardı ki, onlarla da məqalə zət yazırıq. O işləri biz görürük. Hazırda həmin gəldim. Görüşdən görüntülər gedir, əziz dostlar. Ekranda Naxçıvan görüşlərindən görüntülərə baxırsınız. Düzdür. Orada hər gün mən öz patent deyirəm də bunlar. Patentlərimin bir dənə texnologinin sözüm bunlara danışdım. Nə gözəl. Yəni kitabdan kitab bir şeydir ki, 10 min qaba, 50 min qaba yazılıbdır. Onu oxumağa elə bir şey deyil. Bir gün orada açıb oxuyacaq özünü. Elə bir şey deyil. Amma texnoloji düşünmək çətindir. Gəldim hər gün oturub onlara bir saat, 2 saat mən texnoloji, öz texnologilərimlə danışırdım. Bir dənəsindən. Hər gün bir dənə bu cür danışdım. Görürsən 60-70 nəfər tələbə oturub mənim qabağıma. Sonra da onlar da özləri durdular, gəldi, 10 nəfər gəldi, mənim, yəni təkbətək gəldilər. Gəldilər mənim otağıma ki, xəl, biz bu cür iş görürük, nə eləyək bunu? Dedim, sənin işi mən bilmirəm, amma sənin yol budur, yolu göstərdim. Onların öz sözüm budur ki, onun ürəyinə bir dənə toxum qoydum ki, gələcəkdə, fərzən mən bir şey olmamış, amma xəlildir. Deyək, 1000 dənə xəlil olsun. Ən vacibi də elə o toxumu əkməkdir elə, də, əslində Xəlil müəllim. Əlimdən gələni odur da. Əlinizdən gələni təbii ki, əsirgəmirsiniz, göz qarşısında da işləriniz. Mənə maraqlı olan odur ki, siz Yaponiyada çalışırsınız, yaşayırsınız. Etiraf eləyək ki, bizim istifadə etdiyimiz bir çox texnologiyalar, hətta avtomobil markaları orada istehsal olunur. Orada bu texnologiya maraq göstərənlər arasında, ümumiyyətlə bu işlə məşğul olanlar arasında nəyi müşahidə eləmişsiniz? Yəni hansı keyfiyyətlər, hansı bacarıqlardır ki, məhz o şirkətləri, o işləri irəliyə aparır və o kimi şirkətlər həmin ölkədə çoxluq təşkil edir. Bütün şirkətlər bir şey axtarırlar ki, dünyada olmamış olar. Yəni, xalqın ağzındadır, amma o şey düzəlinməyibdir. Ona görə bəzən bir kamera qıvırdabadır, sabah bu kamera nə cür işlənəcəkdir? Və yaxud dedim, oturub olan kameranın qabağında, bugün bunu bu CCD yəni, CCD onun içində CCD var, CCD-yə baxır, deyib sabah bu nə cür olacaqdır? Ona bir dənə balaca lens qoysun, ya ona bir dənə filtr qoysun, sabah onu fərzən böyürdən 2 dənə eləsin, 3 dənə eləsin. Bu cür şeylər otururlar, fikrin eləyirlər ki, indi nə var, biz nə eləyəcəyik ki, sabah satılsın. Sonra görürsən, ona nə deyirlər, proqramlar var da, görürsən, o ayrı adamlar gəlirlər, otururlar, baxırlar, danışırlar ki, sabah bunu da düzəlsin, bu satılmayacaq. Biri deyir, ya nə eləyək? Deyir, beləsin elə. Onda bir arası deyək, ona cavab deyir, bu olmaz. Bu cür nə otururlar, 10 nəfər, 20 nəfər danışırlar, onun içində, gündə də onun sözünü danışırlar. Sonra onun içindən bir şey çıxır. Deməli, orada rəqabət var. Mənə bu məqamda maraqlıdır ki, Xəlil müəllim, rəqabət mühitində bir Azərbaycanlı alimin kəşflərini, işlərini orada necə qarşılayırlar beynəlxalq arenada, Yaponiyada? Bilirsiniz, orada əcnəbi, mənim sifətim də əcnəbi, orada əcnəbi deyir, öz sifətləri kimi deyir də. Amma hər yerdə də deyirlər, mən başlayırlar ingilis çatlarını. Mən deyirəm, yapon deyir, bilirəm. Bəli. Söz bundadır ki, bu cür şeyləri özləri görürlər ki, mən hamıdan çox işləyirəm. Bu işləri də görmüşəm. Bir dənə texnologist kimi bunlara danışıram. Və çox yerdə Yaponiyanı da təmsil eləmişsiniz. Sizə təklif eləyiblər ki, Yaponiyanı təmsil eləyəsiniz. Elə projələrin çoxunda mən gedirəm orada oturanda, kimsən Yapon tərəfində oturmuşam da, bir dənə Yapon adamı kimi onlara danışıram. Ya konferanslarda da Yapon kimi otururam. Burada yazılıb hamısı. Bu cür bir formudur. Yəni ki, nə deyim də, hər şey... Böyük-böyük bizim standartlar vardır dünyada. Standartlar IEC-di, CIE-di, ISO-di, bu cür şeylər. Onların içində 7 dənə də mən, onların içində bütün dünyada indi işlənir də standart. 7 dənə onlarda mən yazmışam. O kim, haradan yazmışam? Yaponiya kimi yerdən yazmışam. Onlar özləri də ehtiram qoyurlar. Niyə bu işləri xəyal qabaqdan gedir də? Elə bir çox köməkət edirlər ki, mən qabaqdan gedəm. Bu bizim qürurumuzdur.
bizi nə qədər qürurlandırır bir Azərbaycanlının bu dərəcəyə gəlib çatması. Xəlil müəllim, yaxşı ki varsınız. Biz həm də bilirsiniz nə ilə maraqlanırıq. Mənim özüm üçün də maraqlıdır. Dünyada süni intellekt bu dəqiqə pik həddə bəlkə də çatıb, bəlkə də nə vaxtsa çatacaq. Hər şeyi idarə edir. Bir çoxları deyirlər ki, bu yaxşıdır, amma elə alimlər də vardı deyirlər ki, bu təhlükəlidir dünyanın gələcəyi üçün. Bizə maraqlıdır sizin bir dəyərli alim kimi fikirləriniz. Siz necə qiymətləndirirsiniz? Görürsünüz ki, fərzən atomu düzəltdilər, işığı düzəldə bilirik atomla. Amma bir də gəldi, onu bomba elədi, saldı xalqın bombası. Hiroşima saldı. Bu cür də şeylər vardı. AI düz olacaqdı. Amma AI götür bir tərsəsini də bilir, işte görəcəklər onu. Ona görə yara biraz qabağını tasan ki, gələcəkdə Hiroşima kimi bir yer olmayaq. Bu AI bu cür bir şey olacaq. Birdən-birə biz bilməyəcəyik, bomba götürür atacaq birinin başına. Ya bir məmləkət. Niyyətimiz yaxşı olsun gərək. Bunların gərək bu cür qabağını tutasan bu işləri. İndi Alman bu işləri görür. Ayrı məmləkətdə bir iki eləyir. Bu yaxşı işdir. Almanın işləri mən həm təbiət üçün, həm bu xalq üçün yaxşı işlər görürlər. Biz hərdən gərək bir onlara bir baxaq, görək onlar nə eləyir, biz də onların dalacaq. Ya Yapon nə eləyir, onların dalacaq. Həlim, bir neçə gün ərzində Azərbaycanda oldu. Sizi azərbaycanlı gənclər, ümumiyyətlə, hər kəs izləyir. Nəyə məsləhət görərdiniz? Hansı bir tövsiyəniz var ki, onu biz mütləq əməl eləsək, o bu sahəyə maraq göstərənlər üçün uğurlu bir addım olacaq? Mən texnoloji. Bir dənə söz olur. Teknolojiyə, çıxan şeylərə tez-tez baxız. Siz özünüz, ayrı yerdəkilər, üniversitələrə, kitablar kitabdır. O yerində qalsın, köhnə kitabdır. O, hər zaman baxa bilirsə, amma teknolojiyə hər zaman baxa bilməsə. Bir dənəsini açıb için baxsız görəsə bu nə cürdür. Onda başa düşəsiz, onun bir şeyin siz dəyişəsiz. Yəni, onu açıb dağıtmasınız, bir şeyi düzəldə bilməyəsiniz. O kitabdır, təzə kitabdır. Bir gün sabah çıxdı, siz onu oxuyuz, oyan bir yanda görürsün, nə yazılıbdı bunun içində, nə deyirlər? Hologram deyirdi, lens deyirdi, nə deyirlər, CCD deyirdi. Bunlar hamısı təzə çıxır, bütün Yaponiyadan çıxır da. Kariyerlər özləri burada deməli deyir, amma mən özüm Samsung'da 3 ildə işləmişəm. Səhər durursan, görürsən ki, Yaponiyanın o xəbərləri bizim saytımızda, yəni otumuzun, gözümüzün qabağında. Ona görə də bütün bu yeniliklər açıq olmaq lazımdır. Sizə təşəkkürümüzü bildiririk. Kitabdan danışdınız. Elə biz də düşündük ki, bizdən də sizə bir xatirə kitab hədiyyəsi olsun. Nizami Gəncəvinin xəmsəsi sizin üçün. Çox təşəkkür edirəm. Sağ olun. Sizə bir hədiyyə olsun. Libraftan da kitablarımız, əziz dostlar. Çox sağ olun. Biz təşəkkür edirik sizə. Çox sağ olun. Yaxşı ki varsınız. Sizə can sağlığı, sizə müvəffəqiyyətlər. Biz sizinlə fəxr edirik, qürur duyuruq. Çox sağ olun ki gəldiniz. Dünya şöhrətli Azərbaycanlı alim Xəlil Kələntər bizlə bərabər idi. Qısa fasilədən sonra isə yenidən sizlə görüşürük.